Quba şəhərində 14 küçə və məhəlləyə vətən müharibəsi qəhrəmanlarının adlarının verilməsi barədə xəbər vermişdik. Bir daha xatırladırıq ki, şəhərin aeroport ərazisi kimi tanınan sahəsində son 40 ildə ilk dəfə küçə və məhəllələr abadlaşdırılaraq asfaltlanıb. Azərbaycanımızın qəhrəman övladları Polad Həşimov, Şahin Allahyarov, Mehrab Niftəliyev, Çingiz Mustafayev və digər şəhidlərimizin adını əbədləşdirilib. Azərbaycanımızın milli qəhrəmanı general-mayor Polad Həşimovun qardaşı Qubada şəhid generalımızın adını daşıyan küçədə olub, Qubalılara minnətdarlığını bildirib. Qürur duyuruq, tək qardaşımla yox, bütün vətən övladlarından, hansı ki canlarından keçdilər bu müharibədə, Tovuz hadisələrindən başlamış. Bilirsiniz, onlar da orada həmin günlərdə böyük bir təxribatın qarşısını alarkən şəhid oldular. Ondan sonra da 44 günlük müharibə ərzində o vətən övladları böyük igidlik, şücaət göstərdilər. 30 ildən bəri qalan o böyük problemi demək olar ki, həll elədilər. Müharibədən sonra da o şəhidlərə, qazilərə göstərilən qayğı böyük önəm daşıyır. Çünki bu təhlükə hələ tam sovuşmayıb. O döyüş ruhu hələ də lazımdır bizə. Biz də eşitdik, gəldik, televiziyada görmüşdük, gəldik bir Quba rayonunda. Küçələrlə maraqlandıq, eşitdik, tək qardaşım yox, bir neçə şəhidlərimizə, vətən qəhrəmanlarına, adların verilməsinə, küçələrə adların verilməsinə əlaqədar gəldik, maraqlandıq, baxırdıq elə, sizlərlə rastlaşdıq yenə də burada. Sağ olsun bütün xalqımız, ölkə prezidenti bu işdə ilk gündən öz göstərişini vermişdi. Bu işlərə diqqət qayğı göstərərək, yəni bir adın əbədləşdirilməsi deyil, burada eyni zamanda nə qədər sakinin vəziyyətinin, yaşayış şəraitinin yaxşılaşdırılmasından söhbət gedir. Qeyd edək ki, Quba rayonu üzrə şəhidlərimizin hər birinin adının doğulduğu kənd və qəsəbələrdə də əbədləşdirilməsi həllini tapacaq. Eyni zamanda vətən müharibəsi qazilərinə yerli dövlət və özünü idarə etmə qurumlarında etimad üstünlüyü veriləcək. Əlövsət Sadıq Əlihacıyev, Yenilik gündəlik bilgi paylaşımı üçün.